İran əslində Sevinçxan, bunu da ilk dəfə sizə deyim, çox böyük bir hilə işlətdi. Bunu ermənilər anlamadılar. Hilə nədən ibarətdir? İran uzun müddətdir ki, Zəngəzur dəhlizinin əleyhinə çıxır. Bu Ermənistanda da hesab ediblər ki, İran bunların müttəfiqliyinə görə belə onlara dəstək verir. İran öz maraqları var idi. İran Zəngəzur dəhlizini bloklamaqla istəyirdi ki, dəhliz İran ərazisindən keçsin, ona da nail oldu və bizim də maraqlara bu da cavab verir. Ermənistan uduzdu. Əslində Zəngəzur dəhlizinin əleyhinə çıxması İran, Ermənistan və erməni sevgisindən irəli gəldi. Amma ən əsası öz maraqlarını düşünür ki, oradan keçməsin, dəhliz öz ərazisindən keçsin. Bunu amma bir dəfə İran rəsmisi öz ərazilərindən gedirən dəhlizlə bağlı bir açıqlamaları yoxdur. Amma yavaş-yavaş işlərini gördülər. Bakıya gəldilər, niyyət protokolları. Yəni əslində Ermənistan və ermənilər bunu anlamaq. Burada İran hilə işlətdi. Və əgər indi Ermənistan bu Azərbaycan səfirinə edilən hücumla bağlı məhkəməni yekunlaşdırarsa, o cinayətkar layiqli cəzasını alarsa, bizim də tələbəmizi azad edərlərsə, həm o nəqliyyat dərzi reallaşa bilər, həm də biz səfirliyimizi yenidən fəaliyyətini bərpa edə bilərik. Bu da çox var. Amma bu ərəfədə yenidən anti-Azərbaycan retorikası buna mane ola bilər. Bunu da anlamaları lazımdır.